Murad Əlli İctimai Birliği 2016-cı ildən yaranılıb. Məqsədimiz fiziki imkanı məhdud olan gənclərimiz, uşaqlarımızın cəmiyyətə inteqrasiya olunmasında onlara dəstək olmaqdır. Bizim 30-dan çox üzvimiz var və çoxlu 100-dən çox da balaca uşaqlarımız var. Onları cəmiyyətə inteqrasiya olunması üçün əl işləri öyrədirik. Bizim 10-dan çox əl işlərimiz var. Xalçaçılıq, dərzlik, toxuculuq, muncuqla işləmək və s. əl işlərimiz var. Mədəniyyət qlubları ilə işləyirik. Onların cəmiyyətə, uşaqlarımızın cəmiyyətə inteqrasiya olunması üçün və mədəniyyətlə yaxından tanış olunması üçün onlara dəstək oluruq. 200-dən çox əl işləri gətirmişik, onları sərgiləyirik. Şosun kənd qlubunda Murad Əlillər İctimai Birliyinin təşkilatçılığı ilə sərgi keçirilir. Belə bir sərgini mən istəyirəm ki, hər bir belə deyək, kənd klublarında, kənd mədəniyyət evlərində mütəmadi olaraq keçirilsin və qüsurlu uşaqlar belə deyək də kənarda qalmasın, onlar da belə işlərə cəlb edək. Bu günləri mən elə bilirəm ki, bu sərgi çox gözəl, xoş təəssürat bağışladı bizlərə, gələn qonaqlara. Bak, ben doğrudan doğru çirpi götürüp geldim.